getirir, şəhkulu bayquş getirir. Xərbin gənləri eləşir çayında, yığ-yığışır hayında. Mənimki səhər gedir, axşam gəlir. Nə yırtığa yamaqdır, nə çoraba yumaq. Ay, bibi! Hədə, öldürdün məni ki, min kərəm sənə demişəm gələndə, özgür, bir şəhər. Bibi, xeyr ola, yenə keyfin kəsdü. Hədə, mənə həmişə keyfim kəsdü. Çək olsun, bibi. Heç bilirsən, sənin sinə getmişəm. Xeyr ola, nə getmişəm? Zəncəfil. Varım da lazım. Sarkı. Hədə, darçın lazım. Bibi, bu da darçın. Hədə, bu əzvə laf yerinə çıxdı. Səhər cümə axşamda halva çalacaq. Hə, bibi, yesən xeyr işin var, bilmək olar. Yox, ağzın yotuldu, sənə söz deyirəm. Bibi, sənə bir işim ki var. Xeyr ola. Mənə bir 50 manatsın. Nə? 50 manat? Hə-hə. Bildim elə bu əzvələr mənə bax oturacaq. Anə, pul dedin yadımı çıxdı. Bu, bildir bu vaxt dərdi. Yox, bundan 13 gün qabaq. Zilhicce ayının 13'ünde sənə 500 manat əl borcu pul vermişsin. Onu qaytar. Qabaqda xeyl işim var. Ay, bibi, 50 manat nə olar şeydaxı? 50 manat? 5 dana palazqular yüzdik bu sandıqda çıxartmışsın. Bibi, taza pul 50 manat edin. Mənim köylə pulum olur. Yox. Nampuda maşallah yüzdiklər cağcaq edin. Bibi, əlim aşağıdır, biraz gözdür, nə olar? Belə cəhənnəm aşağıdır, qara gör aşağıdır. Sənin əlvin yuxarı vəqti olub belə. Bunları qaytar. And olsun, bu Allah'ın birliğine, rəhmətli Meşet Kazım'ın ruhuna, səni rüsvayı cəhan edəyərəm pulları qeydər. Bibi, Meşet Kazım düzün yazıma düşdü. Meşet Kazım daimən bu gecə yuxuda görmüşəm, bibi. Allah rəhmət eləsin, xeyirliyə gəlsin. Bibi, yuxuda gördüm, sənlə yaman şikayət edirdim. Bibi, sən aparar mısın yaman? Yo, yo, bibi deyir ki, cənnət arvad, nə üçün cüm akşamlar mənə yaslı oxuturmuş. Yalan deyir. Adın Əliyə and olsun yalan deyir. Diginən, ay Şimir oğlu Şimir. Ay səni görüm yoruba yor olasan. Sağlığımda atama, anama, qonum qonşuya qıybət qırmaqdan doymadın ki, gedir məni Allahın yanında rüsva eləmişsən. Ay üzümü gör görsün, bir dayan da. Geçən gün axşamı, Molla Sniyə xanımla, Molla Kimnaz xanıma yarısını oturmuşam. Əşi bir diyan gəlib çatsın sənə daha. Bibi, bir də Məşəd Kazım dayıdan pul istədim. Dedi, get cənnət birbirindən al. Mənim pulum var mənim üstümə gəlmişsən. Bibi, bibi, qurban olun sənə, sən bibimizsən, mənə 50 manat, ay bibi, 50 manat pul düzər, nə olar, pıl lazımdır bibi, qurban olun, ay. İşin düşəndə bir gör nə yalvarırsan, sabaları Allah eləməmiş, Allah eləməmiş, qulaqlara qurğuşum, şömələ, bir kim su da vermək mənə, tanıyırım sən, bibi, nə diksəndir, bibi, talım ölmüşsən, Allah eləməsin, bu da sənin meydin, bibi, Allah eləməsin, Allah eləməsin. Onda görərsən ki, ay bibi, bu qardaşın oğlu Əli, qəbiyamət qopar, ay bibi, ay bibi. Bir dənə yetim balası. Bibisi ölüb dədədən yetim qalan Əlimi. Ay bibi, mənə boş pul verən bibi, əlin cibində olsun, ay bibisi. Yəhmar bibi, çol bibədə mən ölmüşəm, ərxəm salmışsan yerə. Allah eləməsin bibi, bibi, sən oğlunun canı, sən o ayazın canı, ay arvad, mənə bir əzim var, pul ver lazım. Baxdın elə onda getirdi ki, əyaz yor üstündə, sən də mənə onun canını andır. Hə bibi, qırmır. Açar mənə, açar mənə. Hadi, mən də açar. Açar, buyurun. Mənə bax, bu qarağa çəkil görüm. Baş. Ya Allah! Bir, iki, üç, dört, beş. Ya Allah! Anne! Ya Allah! Adın Əliyə and olsun, hələ 5 dənə. Yox, yəni. Qoy sayım, birdən müşuzun bu olaram səninlə. Yəni gedək. Bir. Adı Əzmə, vay ki, Əzmə. İki. İki. Üç olaram. Üç. Üç. Dört. Bu da 5. Ay, bibi 4 dənə. Adı 5 dənə. Yox, bibi var, biri qalıb. Mənə bax, yapışı benim işi o. Ver bura. Bibi, bir işimdə düşüb sənə. Anca sənə üz göstədən dastlarım istəyirsən daha. Bibi, mən yaxşı bilirəm ki, sədaqət. Neyini sədaqət?
Bibi. Canlı yanım onun. Sadakat sakızından çıkmaz. Ölmem onun derdinden. Onu al ben. Şefede. Sen kimin derdinden ölmemsin? Sen beni marvak saklayan geçimsen. Allah rahmet eylesin Seyit hanımı. Seyit Bibi'nin kızı. Dili kararı. Ha. Hadi be Zeren ne diyorsun? Yomuş gibi marvak. Bibi ağzını çekme. Günde 4 kilo meyve yiyiz. Geç. Sen arvat saklayan yetim gözün, geç kot geldin. Ben arvat saklayan değilim. Onda bu arvatlar beni saklasın da. Bir de yiğit oğul dağısına okşar. Ben sana okşam. Ne inemişim? Ben arvat saklayan değilim. Bibi, sen de gelin saklayan. Barakallah, barakallah sana. Yoğurun çatlasın ay kardeş. Eyle asadan bela oğul. Vay vay vay. Gere. Göreyim bu taza geldin ayağı necedir. Hingir diye yok. Bismillahirrahmanirrahim. Hazreti Fatıma'nın zikrini edeyim. Allah'ım mesele namı. Emmedim bağlı mesele. La ilahe alemin derbad için. Ya emir el müminin derhad için. Müşkünü müştadi ibad-ı engür, mübarek ibad-ı engür, ya Allah, ya Muhammed, ya Ali. Laf ya! Yalnız Sedaki, kapının zengi, ham adamın zengini okuyayım. Açma kapını, şok yücretmişim, ışık bulu çok gelip, kapını açma, ben öyle yokam. Kadalar yanım seni. Sen ne sana şöyle yere kollarım kırıldı. Yavaş. Ya Allah. Ay kollarım kırıldı. İç kızı bilmirem ne doldurup bırak. Ben ağzı burnunun eline kapısı seyit. Aa tövbe dilime şiş bastın daha dimere. Ama kollarım kırıldı. Nele var? Şey şöyle budu bu. Onun cezini 12 yük masum. Gece gündüz. Gece gündüz taşıya gene de kurtarmaz. Bu onu hırda burada cezini. Ay bunu hırda burada cezini kurban olun be. Allah cennet hala. Gelin ne gelin. Beh. Sana gelin değil ama. Darayıdır telini, bağlayıdır belini. Cennet hala hazırlar. Getiririm delili, gelili. Bu ya Allah. Anne, bunu da ben kurguşun doldurum bunun içine. Yine sen ağzın be. Bu gelin gelin değilsen, biz bu gelinin adı zadı yoktu be gelinlerinden. Adı şey güzel zat. Şirzat ne zat be? Ben Şirzat dediğim, Afe. Afe? Bu onun öz adıdır, yoksa gondarma odur. Eksin adıdır. Gondarma da adı olan. Olar. Eşitmek. Ama bu de konuşumuz Serdar'ın oğlu. Adı Firudin'di, hediye deyirler. Kızının derdi belediye kızından. Zinniyet hanımdır, zindirme deyirler. Vallahi adam hecalet çekir belaları işlerine. Eksi, hani bizim analarımızın, bacılarımızın gül kimi aslanı. Ay sağ Nene bak. Bunun adı ne oldu Cüdü? Bunun adı Alfe. Alfe! Adın Kasım Alfe! Yaktı bir dilime yaktı. Alfe! Kız değil, kıyamet, kıyamet!